Amerika Birleşmiş Ştatları alimləri 34 illik araşdırmanın nəticələrini elan edib. Alimlər bu illər ərzində 200 mindən çox insanın qidalanmasına nəzarət edib. Xarici kütləvi informasiya vasitələri xəbər verir ki, araşdırma insan qidalanması ilə bağlı bir çox suallara cavab verib. Belə ki, araşdırmanın nəticələrinə görə hər gün bir toyuq yumurtasını yemək olar. Bu, ürək damar sistemi xəstəliklərinin riskini azaldır. Həmçinin yumurtanın tərkibində olan maddələr beynin fəaliyyətini yaxşılaşdırır, immun sistemi möhkəmləndirir, sümük və əzəllərin sağlamlığını qoruyur, artıq çəki yığmamağa yardım edir. Mütəxəssislər gün ərzində bir ədəddən çox yumurta yeməyi tövsiyə etmir.